Azərbaycanda həm cəmiyyət, həm də dövlət səviyyəsində qazilərə, şəhid ailələrinə yüksək qayğı, diqqət göstərilir. İndiyədək 9670 Qarabağ müharibəsi əlli və şəhid ailəsi mənzil və fərdi evlərlə təmin edilib. Təkcə 2021-ci ildə 3000 mənzilin verilməsi planlaşdırılır və artıq onlardan 470-i sahiblərinə təqdim olunub. İkinci Qarabağ müharibəsindəki qələbədən sonra qazilərə və şəhid ailələrinə olan münasibət daha da istiləşdi. Vətən müharibəsi qəhrəmanları, onların ailə üzvləri getdikləri hər yerdə yüksək ehtiram və hörmətlə qarşılanır. Amma bu hörmət və ehtiramdan su istifadə edənlər də az deyil. Gədəbər rayon sakini, şəhid Şamxal Əlizadənin atası Əvəz Əliyev iddia edib ki, yaşadıkları kənddə ev tikmələrinə icazə verilmir. Xəbər diqqətimizi cəlb etdi, maraqlanmaq qərarına gəldik. Məlum oldu ki, Gədəbər rayonunun Çobankənd kənd sakini, şəhid atası Əliyev Əvəz Kamiloğlu, sahibkar Səfər Məmmədov tərəfindən ona yaşayış evinin tikilməsi təşəbbüsünə rayon icra hakimiyyəti başçısının maneçilik törətməsindən şikayətçidir. Mayın 31-də rayonun icra başçısı şəhid atasını qəbul edib, adı çəkilən iş adamının iştirakı ilə məsələ araşdırılıb. İş adamı Səfər Məmmədov yaşayış evinin tikintisi işlərinin vəsait çatışmazlığı və həmin ərazinin başqa şəxsə məxsus pay torpağı olması səbəbindən dayandırdığını bildirib. O, Əvəz Əliyevin əksər vaxtlarda sərxoş vəziyyətdə olduğunu, onu və ustaları təhqir etdiyini deyib. Biz elə bir şeylərlə rastlaşdıq, elə bir şeylərə şahid olduq ki, mən də başa düşürəm ki, bu şəhid atasının adına deyilə bilməyəcək bir sözlərdir. Bu bizim həssas bir nöqtəmizdir. Bu bizim hər birimizin yaralı bir yerimizdir. Mən hətta utanıram o barədə ki, həm rayonumun adından, həm rayon şəhidimin adından və onun valideyninin adından bu çıxışı çıxır eləməkdə. Yəni, həqiqətən xəcalət çəkirəm. Biz o evə gedərkən, qarşıdan bir avtomobil gəldi. Avtomobil də gələrkən çox sürətlə gəldi. Biz avtomobilimizi kənara çəkib, heç şəhidimizin 40-ı çıxmamışdı, 40 mərasimi yerinə yetirilməmişdi. Şəhid atasının sərxoş vəziyyətdə avtomobil idarə elədiyini gördük və üzr istəyirəm dönə-dönə ictimaiyyətdən, ziyalılardan, yaşlılardan, anabacılarından üzr istəyirəm bu ifadəmə görə. Əxlaqsız qadınlar maşında, əllərində pivə butulkaları, əllərində siqaret, musiqinin səsi çox yüksək şəkildə, yəni heç elə bil ki, şəhid atası deyil, yəni mən İlk öncə də vurğuladım ki, mən bu sözləri deməkdə həqiqətən xəcalət çəkirəm. Biz çox məyus olduq. Yəni, biz və bizim qrup əhli məyus olduq. Amma yenə də bunlara məhəl qoymayaraq bir şey nəzərimizə aldıq ki, bu şəhidin tək atası yox, bunun üç bacısı və bir anası da var. Biz bu işləri atdıq bir kənara, o ana bacılarımızın xatirinə istədik bu evi tikək və sonradan kənd cəmatından biz özümüz araşdırdıq ki, bu ailənin ümumiyyətlə heç düzəni yoxdur. Rəhmətli şəhidimiz də ümumiyyətlə rayonumuzda yaşamayıb, heç atasına yaxın gəlməyib. Əvəz Əliyev həmkətlər arasında qeyri-sağlam həyat tərzi sürən dəyişkən xarakterli şəxs kimi xarakterizə olunur. O uzun müddət Rusiyada yaşayıb, ailəsi ilə əlaqə saxlamayıb. Övladı şəhid olduqdan sonra həyat yoldaşı və qızını evdən qovub. Şəhid üçün ayrılan bir dəfəlik müavinətə isə atası özünə yeni avtomobil alıb, bir neçə dəfə sərxoş vəziyyətdə qəza törədib. Bundan başqa Əvəz Əliyev sərxoş vəziyyətdə həmkətlisi 1-ci Qarabağ müharibəsi şəhidinin oğluna bıçaqla xəsarətlər yetirdiyi üçün rayon polis şöbəsində onun barəsində araşdırma aparılıb, lakin imtiyazlı şəxs olduğu üçün polis ona aidiyyatı üzrə xəbərdarlıq etməklə kifayətlənib. Savaşımız yemək içmək üstündə oldu. Kimə qonaqlıq, dedim problem yoxdur, gəl oturaq kafedə. Və mən dəvət elədi ki, filan kafeyə gedək, orada yemək içmək. Orada gəldik, yəni orada yemək olmadığı üçün, deyim gedək başqa yerə. Qayıtdı ki, mənə mənim yanıq doluysan da, mənim yeməyim içməyim burada olsun. Orada olmadığı üçün mən də ona dedim ki, yəni burada yoxdur belə, çıxartıb çağı, yəni sinəmin başına atmağı. Mən də əlimdən tutdum, əlimi kəsdi. Sonra da uşaqlar töküldü, aralarda araşdırdılar, araladılar. Sonra da yəni, polis işçiləri gəldi. Mən çəkiliş bir an əlbəri apardılar, izahat aldılar. Göründüyü kimi oğlu həyatda olarkən onunla maraqlanmayan, şəhid olduqdan sonra isə imtiyazlarından yararlanmaq qərarına gələn bir əyyaş belə hərəkətləri ilə şəhid ailələrini gözdən salmağa çalışır. Qazilərə olan ehtiramdan su istifadə etməyə çalışan, özünü qazi kimi təqdim edərək xüsusi imtiyazlar tələb edənlər də var. Diqqətli tamaşaçıların tanıya biləcəyi Məhəmmədəli Hacıyev kimi.
Rusiyada şəxsi münaqişə zəminində güllələnən Mamet ləqəbli Məhəmməd Əli Hacıyev uzun illərdir özünü Qarabağ əhli kimi təqdim edir. O, gah qanunsuz ev tikintisinə himayədarlıq edir, gah piyada keçidində meyvə tərəvəz satdırır, gah da ayrı-ayrı sahibkarların əmlakına sahiblənməyə çalışır. Daha bir fakt, bu yaxınlarda özünü bloger adlandıran fitness məşqçisi güya şəhidin yataq dəstinin kontakt.com tərəfindən evdən aparıldığını iddia etmişdi. Amma sonradan məlum oldu ki, əslində sözü gedən yataq dəsti şəhid ailəsinə deyil, onun qaynanası Məmmədova Azadə Süleyman qızına məxsus olub və o, Mebeli qızı ailə həyatı qurarkən ona hədiyə edib. Şirəli Adilov şəhid olduqdan sonra Azadə Məmmədovanın qızı ata evinə geri qayıdıb. Ana kontaktomun çağrı mərkəzinə müraciət edərək, məhsul üzrə ödənişləri davamlı olaraq etsə də, ondan imtina etdiyini və yataq dəstini geri qaytarmaq istədiyini bildirib. İndi isə gəlini ilə yola getməyən, ondan cehizlərini də götürüb ata evinə qayıtmasını tələb edən ana məsələni şəhid ailələrinə qarşı sayğısızlıq kimi qələmə verməyə çalışır. Bəli, qazilər, şəhid ailələri hamımızın dəyərlidir. Prezident İlham Əliyev bu kəsimə olan ehtiramını dəfələrlə ifadə edib. Lakin qaziləri, şəhid ailələrini ləkələməyə çalışanlara elə cəmiyyətin özü cavab verməli, müqavimət göstərməlidir. Qazilərə, şəhid ailələrinə ehtiramın bir nümunəsi də bu ola bilər.